İlişimizin devamında daha bir şergiye, daha doğrusu bir kompozisiyaya kulağı saçıyıq. Senaryo müellifi Sabit Rəhman olan, rejissoru isə Ədil İskəndərov olan bir filmdən söhbət gedir. Məşhur komediya filmlerimizden biri Əhməd Hardadır filmi. Bəlkə də bu filmi izləməyən yoxdur aramızda. Film çok maraqlı filmdir və komediya üslubunda çəkilən filmler arasında özünə məxsus yer tutur. Filmin bəstəkarı Rauf Hacıyev idi. Bundan əvvəl də o bir neçə filmə mahnılar bəstələmişdi. Romeo Mənim Qonşumdur, Bir Qalanın Sirri və ümumiyyətlə Rauf Hacıyev daha çox operetta, musical janrına üstünlük verən bəstəkar idi və onun film musiqisində də bu hiss olunurdu. Məsələn, onun yazdığı Romeo Mənim Qonşumdur adlı operettaya eyni adlı bir film də çəkilir. Əhməd Hardadır da öz yerində. Yəni burada vokal partiyaları, aksiyonların dinamik hərəkətləri, bir-birinə dialogları, cavabları, rəqsləri bir növ bir şov, bir kompozisiya, bir növ gözəl bir bayramı xatırladırdı. Əhməd Hardadır da istisna deyil. Gəlin, həmin filmdən olan bir kompozisiyaya tamaşa edək. Ceyrandı. Yok canım, bu radyo. Gözlerim yar gel. Gel seni gözeyir bu bağlar gel. Bıy. Bes bes, sen öyle gider sorma. Gözlerim yar gel.